Can. Ayakkabım çıktı yine. Bu gün axşam saatlarından paytaxt Bakı küçələrində zəhərlənmə hadisəsi baş verib. Bir sahil klinika tibbi mərkəzinin toksikologiya mərkəzinə gətirilən xəstələrin sayı qeyri-rəsmi rəqəmlərə görə 40 nəfərə çatıb. Gətirilən xəstələrin dəm qazından zəhərləndiyi bildirilir. Adının açıqlanmasını istəməyən tibb işçisi bildirib ki, jurnalistlərin ərazidə olduğuna görə xəstələri başqa şöbələrə yönləndirilirlər. Allah hamıya kömək olsun, balasına yardım edin. Bir deyən yanındadır, heç də yoxdur. Şükür Allah, şükür Allah. Sizin çayını hamı çayır. Amin inşallah. Evdə qardaşım zəhərlənmişdi, təcili ona çatdırdıq, gətirdik bura. Gətirdik bura, indi qoşublar aparatda, vəziyyəti hələ ki, bilə qeyri çapı deyil. Hələ gözləyirik də. Qaz qarrı olub, zəhərli olub, bilmiyəm. Gəlmişəm, elə görürəm, elə maşallah. Allah iraq eləsin, hamısı elə eyni vəziyyətdən gəlib bura, tökülüşü bura qazdan. Deyil, saat 6-dan sonra nəyəsə kütləvi hava. Əsətli millər gözləyirik də. Bilə lazım olsa özümüz çağıracaq. Bir saat düşü burada yox, bir məlumat yox. Dolub da bura, 50 nəfər var. Çər doludur, gəlirlər, girirlər sən. Məsələ ilə bağlı Səhiyyə Nazirliyi ilə əlaqə saxlamağa çalışsaq da, zəngilərimizə cavab verən olmadı.